Sumqayıt Dövlət Universitetində Xocalı faciəsinin 24-cü il dönümünə həsr olmuş ədəb-bədii kompozisiya keçirilib. Öncə Xocalı şəhidlərinin xatirəsi bir dəqiqə sükutla yad edildi. Çıxış edən universitetin rektoru Elxan Hüseynov 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri Sovet ordusunun Xankəndi şəhərində yerləşən 366-cı motatlı calayının ağır texnikasının və şəxsi heyətinin köməyi ilə Xocalı şəhərinə hücum edərək azərbaycanlılara qarşı soyqırım törətdiklərini bildirdi. Natiq qeyd etdi ki, şəhər darmadağın edilib və talanıb. Dinc əhaliyə amansızlıqla divan tutulub. 613 nəfər qətlə yetirilib, meydlər təhqir olunub. 1275 nəfər girov götürülüb və işgəncələrə məruz qoyulub. Rektor o faciəni unutmamaq üçün bu cür tədbirlərin keçirilməsinin əhəmiyyətini vurğuladı. Natiq qeyd etdi ki, davamlı olaraq Azərbaycan dövləti və hökuməti, Heydər Əliyev fondu və digər qeyri-hökumət təşkilatları, diaspor qurumları, Xocalı faciəsi ilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə daha geniş coğrafiyada çatdırılması, onun soyqırım aktı kimi tanıdılması istiqamətində mühüm addımlar atırlar. Ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə 1994-cü ildə Milli Məclisin Xocalı soyqırımının müzakirəsinə həsr olunmuş xüsusi iclas keçirilib və hər il fevralın 26-sının Xocalıların soyqırım günü kimi qeyd olunması barədə qərar qəbul edilib. Rektor onu da vurğuladı ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə irəli sürülmüş Xocalıya Ədalət, beynəlxalq təbliğat və məlumatlandırma kampaniyası dünya ictimaiyyətinə bu soyqırıma siyasi hüquqi qiymət verilməsinin vacibliyini isbat edib. Tədbirdə Sumqayıt Dövlət Universiteti tərəfindən hazırlanan və daxilində Xocalı soyqırımını tərənnüm etdirən bukletlər paylanıldı. Tədbir universitet tələbələrinin hazırladıqları kompozisiya ilə davam etdirildi. Günahsız insanların varı yoxu talandı. Dağ dərədə nə qədər insanlar məhv oldular. Ucalsın bayrağımız. Şəmsdən Fikrətli Firuzad Gözəlov, Dünya TV.